Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri. Mən Sehran sizlərin hər birinizi salamlayıram. Bugün həftənin 6-cı gündür və bu deməkdir ki, Göyçay maşın bazarının fəaliyyətdə olduğu gündür. Yağışlı havadır. Artıq bilirsiniz ki, mən 2 həftədən artıq müddətdir ki, heç bir bazarlarda çəkiş eləmirdim müəyyən səbəblərə görə və bu günlərim, deməli tarix 12 oktyabr 2024-cü ildir. Yenə də qeyd edirəm, həftənin 6-cı günüdür və inşallah ki, çəkiş eləyəcəm sizlər üçün və bazarımızın girişinə nəzər yetiririk. Bazarımızın girişində həm alış, həm satış üçün gələnlərin maşınlarıdır. Burada baxın, Göyçay avtomobil bazarı hər həftənin 6-cı günü xidmətinizdədir. Nömrələri görürsünüz, həm 050, həm 051 627 46 83, həmçinin 050 977 66 08 nömrəsi ilə də zəng vurub maraqlana bilərsiniz bu maşın, bu bazar haqqında. İndi asta-asta daxil olacaq, amma daxil olmamışından qabaq qara babamızı salamlayırıq. Əleykum salam, xoş gəldiniz. Sabahınız xeyir olsun. Hava yağışlıdır. Bəli. Biraz, yəni gələnlərimiz, Adamalıdan da çox adam da elə aldanıb gəlir. Bəli. Məlumat verək bazar haqqında zəhmət olmasa. Bazarımız əladır, hər 6-cı günüdür. Aha. Bütün şəraitimiz var. Aha. Gəlin maşını aldı, satışı da normaldır. Normal. Bir təklif buyura bilər bütün rayonlar. Bəli, belə deyək, belə bir məsəl işlədəcəm. Azərbaycan Respublikasının ərazisində ən ucuz bazardır, belə deyək də. Girişi ən ucuz, həmçinin müəyyən xidmətləri də pulsuzdur. Belə abu hava, mən 2 həftədir gəlmirdim, 2 həftə ərzində abu hava. Alqı satdı var, normaldır. Aha. Yəni dəvət eləyək bütün Azərbaycan xalqını, cənub bölgəsini, şimal bölgəsini. Göyçay Azərbaycanın sentridir. Bəli, mərkəzidir. Bütün Azərbaycan bölgələrindən gələ bilərlər. Bəli. Yəni yaxşı maşınlarımız var, almağa da, satmağa da. Bəli, bəli, düzdür, düzdür. Normal bazardır. Düzdür. Gedək asta-asta daxil olaq bazara. Burada qara babanın sözü olmasın, adam aldatdı, yağışdı. Burada Yeşka, Çeşka, 07-lər, 011. Belə deyək, səfələk düzülüblər, dağınıq düzülüblər. Burada da 06-larımız, 07-lərimiz, 015-lərimiz. Ya Allah eləyək, işimizə başlayacaq. Allah hər birimizin işini avand eləsin inşallah. Başlayaq. Ya Allah, bismillah. Dəyərli, hörmətli YouTube izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında VAZ-2107 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibi yaxınlaşsın bizə, məlumatları alaq. Salam aleyküm, qardaş. Allah bazarını yetirsin, məlumat alaq zəhmət olmasa. Qaqa, ili 93, aha. Motor 06. 06. Karovka 5. 5. Aha. Bir dənə kosmetika işi var. Kosmetikası, bəli, görünür, göstərəcəm işi var. Peridor, motor xanı, motor xanada problemi. Karovkada atmağı, difrində səsi. Difrində yüngül səsi var, yəni çölə verir. Səsi var. Təkərlər qaydasında, sənədi falan. Hamısı qaydasında. Sizdə olarkən vurğu, udarı. Hə, olub, arxa. Dəyişilən olub. Arxa pullu, bir də arxa qapı dəyişilən. Amma məndən qabaq bilmirəm da daha nəyə dəyişilən. Nəsə ildən yuxarıdır sizdə, yoxsa? Hə, 2 ildir məndə. 2 ildir, bəli, artıq 2 ildir bu sizləri və sizdə olarkən dediniz arxa sağ qapı, sol qapı. Arxa sol qapı, arxa sol qırlı. Aha, sol qırlı dəyişilib. Belə kosmetikanı dediniz, problemi falan yoxdur, qiymət? Qiymət 3000-ə deyirik, amma yəni real alıcıya ən sonu 2800-dən. Hə, 3000 start qiymətimizdir, yəni maşına baxdıqdan sonra real alıcıya oradan 200 manat endirim olunacaq, 2800 manatda son qiymətidir. Telefon nömrü eşitək. 051-974-27-23 Süleyman. Aha, 051-974-27-23 adın da Süleyman, maşına Göyçaydə baxmaq mümkündür Süleyman. Gələ Göyçaydım. Aha, bildim. Barter maraqlıdır, hansısa maşından, yoxsa naxt satışdır? Barter baxarıq.
Nə ilə? Məsələn, inan marketinə 06 ilə, 07 ilə. Öz dəyəri yoxsa üstündə pul verə bilərsən? Üstündə pul da verə bilərsən. Pul verə bilərsən. İli təzə 07 dollar üstündə pul. Aha, illi təzə 07 ilə üstündə pul vermək, bu maşının üstündə pul vermək şərti ilə barter maraqlıdır. Süleyman qardaşdan məlumat aldıq maşın sahibindən. Maşınımızın ümumi kosmetik işə ehtiyacı var. İli 93-dür. Bir daha qeyd edeyim hamısını. Motor 06, karovka 5. Təkərlər normal, difrində cüzi səsi var. Start qiymətimiz 3000 oldu. Maşına baxdıqdan sonra 200 manat endirim olunacaq və 2800 son qiymətimizdir. Salona baxırıq. 4 ədəd orijinal kolonka və orijinal Pioneer magnetofon. Salon belə normal. Mən həmişə qapılarda ilişirəm. Arxasında da maxratda antenamız var. Maxrat deyil, yəni maxrat tamam fərqli olur. İndi orada deyərsiz maxratı falan səhv deyirsən. Söhbət onda deyil, salonu çəkək, göstərək və mühərrik yerini qaldırmamışından öncə də yük yerinə də nəzər yetirəcəyik, Allah qoysa. Görək, vəziyyət nədir? Yük yerində, baxın, ümumi vəziyyət belə. Normaldır, yük yeri normaldır. 10 nömrə üstündə qalır Süleyman. 10 nömrə üstündə hədiyə verilir. Və indi qaldırırdan Süleymansı. Aha. İndi motorxanaya nəzər yetiririk. 06 motorda akkumulyatoru yenidir. Belə çəkdik, göstərdik. Maşın sahibi Süleyman qardaş da məlumatları verdi. Sizə də bu 07 maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinin zəng vurub maraqlana bilərsiniz. 051-974-2723 maşın sahibinin adı Süleymandır. Maşına göçər önündə baxmaq mümkündür. Barter maraqlıdır. İli təzə 07 ilə bu maşın üstündə pul verməyə şərti ilə. Hörmətli hörmətli YouTube izləyiciləri, TikTok səhifəmi izləyiciləri, kommentləri oxuyuram, məndən 09 çəkişini istəmişdiniz. Sizlər üçün Göyçay maşın bazarında VAZ 2109 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibindən bir məlumat alaq. Salam Ələkim Aqsaqqal, Allah bazarını yetirsin, məlumat alaq zəhmət olmasa. İli neçənci ildir? 87 idi, yığılıb qalıb olunub, yığılıb biraz qalıb. Kosmetik işi var. Nədə biraz qalıb. Aha. Ümumiyyətlə, belə xadaboy sistemində problemi falan yox. Yox kimi. Yəni yerindədir. Qiymət nədir Aqsaqqal? 2700 deyirik, yeri olan. Aha, 2700 manat start qiymətimizdir, razılaşma olacaq. Olur. Telefon nömrünüzü eşitə zəhmət olmasa. 050-324-5119. 050-324-5119 adınız? İlqar. İlqar dayımız. Harada baxmaq olar maşına, İlqar dayı? Göyçay. Göyçay arasında. Barter maraqlıdır hansısa maşınla? Yox, yox. Naxsat işte, 10 nömrə üstündə qalır. Bəli. Üstündə qalır. Maşınımızı qeyd elədi İlqar dayımız, aqsaqqalımız. Baxırıq, maşının ümumi kosmetik işə ehtiyacı var, amma xadavoy sistemi yəni yerindədir, qaydasındadır, problemsizdir. Baxırıq. Belə. Yük yerinə. Bura bağlıdır, bağlı. Eyb yox, eyb yox. Bağlıdır, qalsın. Baxırıq. Ümumi. Salon belə və indi bir dənə İlqar dayı mühərrik yerini qaldıraq zəhmət olmasa. Biz də İlqar dayımız üzünün düşməyini istəmədi və biz də çalışdığımız qədər maşın sahibinin üzünü salmadıq ekrana. Baxırıq, mühərrik yerdə belə vəziyyətdədir. Göründüyü vəziyyətdə akkumulyator normal, bağlayaq zəhmət olmasa. Belə çəkdim, göstərdim bu 09-u sizə. Maşın sahibi İlqar dayımız da qeyd elədi, onların nömrədə üstündə qalır. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz. Bu 09 saatli hörmətli YouTube izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında qırmızı rəngdə VAZ 2109 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibi aqsaqqalımız yaxınlaşsın yanımıza. Salam əleyküm. Allah bazarını yetirsin. Məlumat alaq zəhmət olmasa. İl neçənci ildir? 88. 88-ci ildir. Problemi var hər hansısa bir periodokunda, motorunda, karobkasında. Qiyməti nə demişsiniz? 3500 sondur yoxsa razılaşma var? 3000 olacaq. Hə, razılaşma olacaq. Telefon nömrəmizi eşidək. 716 12 74 050
050 716 12 74. Adınız? Elxan. Elxan da maşına harada baxmaq olar? Hansı rayonda, hansı Qəbələ əhalisinə buradan artışlı salam olsun. Bəli, necə qəsəbəsinə də artışlı salamlar olsun. Elxan dayı, barter maraqlıdır hansısa maşının dəyişmək, yoxsa nağd pullara ehtiyac var? Olar, 06-yı. 06 öz dəyəri qiymətində, yoxsa üstündə pul verə bilirsiniz bu maşını? Baxarıq da. Aha, orada ya maşına baxdıqdan sonra razılaşma olacaq. Belə Elxan dayımızdan məlumat aldıq. İndi çəkək göstərək bu 09-u sizə. Maşınımızın kosmetik şeyə ehtiyacı yoxdur. Yaxşı vəziyyətdədir, salona nəzər yetirir, salon da yaxşıdır, görürsünüz və baxırıq belə, keçək, burada antinamız da var, yük yerinə nəzər yetirək, yük yeri göründüyü kimi belə vəziyyətdədir və sürücü tərəfdən salona baxaq, ümumi salonun görünüşü belə və indi mühərrik yerinə nəzər yetirək, mühərrik yerdə göründüyü vəziyyətdədir və çəkdim, göstərdim sizə bu 09-u. Məlumatları da maşın sahibi verdi. Maraqlı gələrsə bu maşın sizə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsindən zəng vurub elə maraqlana bilərsiniz. Bu 09 haqqı. YouTube izləyiciləri, artıq 3-cü 09-dur ki, bu bazarda çəkib göstərirəm sizlərə. Mikro asfalt gedir bunun rəngi. Makro asfalt belə deyək. Rəngində Baz 2109 markalı avtomobilin çəkişini edəcəm, maşın sahibindən məlumat alaq. Salam əleyküm qardaş, Allah bazarını yetirsin. Məlumat alaq zəhmət olmasa. 91-ci il maşını qədər. 1991-ci il sizə aldım. Aha. Motor 2 ay deyil yığılıb. Aha. Redox sistemi ofisi sıfırdan yığılıb. Aha. Maşınımızın altında çürüyü, içəri heç bir şey yoxdur. Aha. Karafkasında artmağı. Karafkası təzə yığılıb, 5-li karafkası da. Aha. Bunlar da ekran olur da mən biləmi? Ekran təmizdir. Təmizdir. Qiyməti nədir? Qiymət 4800 deyilir. 4800 manata deyirsiniz. Elə onu soruşacaqdım. Nömrə üstündə qalmaq şərti. Nömrəsiz də satmaq mümkündür yoxsa? Nömrə ilə bir yerdə satılır. Nömrə, qəşəng həqiqi nömrə də 1810. Telefon nömrəsi eşitək zəhmət. 051 666 36 06. 051 666 36 06. Maşallah qardaş, altılar yığıb Bərdan bayına. Adın? Bəhruz. Bəhruz, harada baxmaq olar Bəhruz? İsmail rayonunda olur maşın. İsmail əhalisinə buradan atəşli salamlar olsun. Bəhruz, barter maraqlıdır hansısa maşın? Naxt satışdır, play etdi. Artıq maşına baxan qardaşlarımız da var. Biz də çəkək, göstərək. Maşının kosmetik işə ehtiyacı yoxdur. Elə qardaşlar, yük yerini açmışcan, biz də çəkək, göstərək. Görürsünüz, kərdət, orijinal kolonka və burasında yüngül kosmetik şey ehtiyacı var. Salon normal. Normal. Baxırıq. Rol dəyişilib, momo roldu gördüyünüz kimi. Və mühərrik yeri yaxşı, ekran təmiz. Çəkim göstərim. Bağlaya bilərsiniz. Belə məlumat verdim. Maşın sahibi adınız necə oldu? Bəhruz qardaşımız məlumatdır. Mən çəkdim göstərdim. Bəhruz qardaşımız da məlumatlarını verdi. Sizə bu maşın maraqlı gələrsə, Bəhruz qardaş nömrə qeyd elədi. 051 666 36 06. O nömrə ilə zəng vurub maşına İsmailli rayonunda gedib baxa bilərsiniz. Xatırladaq ki, qeydiyyat nömrə nişanı ilə bir yerdə satılır. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmi izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında Ağ rəngdə Baz 2107 markalı avtomobilin çəkişini edəcəm. Məlumatları da özüm verəcəm. İlk öncə məlumatlara başlayaq. Maşınımız Baz 2107 markalı avtomobil və ili 2004-cü ildir. Maşının heç bir problemi yoxdur. Kosmetik işlərə ehtiyacı yoxdur. Göründüyü kimi salon səliqəlidir.
baxırıq. Salon səliqəli. Keçək. Burada yük yeri bağlıdır. Açarı götürüb açacağım və elə gəlmişkən sürücü tərəfdən də salonu çəkim göstərim. Və maşınımız xatırladaq ki, pul sistemidir. Amma bagaj pul sisteminə qoşulmayıb deyə açarla açmalıyam. Yük yeri belə vəziyyətdə. Maşın sahibi maşını 4000 manata təklif eləyib. Real alıcılarla maşına baxdıqdan sonra razılaşmaq mümkündür. Maşın sahibinin nömrəsi 051-303-8812. Maşın sahibinin adı Namiq. Maşına Göyçay şəhərində baxmaq mümkündür. Barter maraqlı deyil. Xatırladaq ki, karburator motordur. Akkumulyatoru normal. Belə çəkdim, göstərdim. Məlumatları da verdim. Sizə maraqlı gələrsə bu maşın qeyd elədiyim nömrə ilə, maşın sahibinin qeyd elədiyim nömrəsi ilə əlaqə vurub, əlaqə saxlayıb bu maşın haqqında daha ətraflı və yaxından baxa bilərsiniz. Onunla nömrə də üstündə. Qiymətli YouTube izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında görək də vəzirin 07 markalı avtomobilin çəkişini edəcəm, amma maşın sahibindən məlumat alaq. Salam aleyküm qardaş. Allah bazarını yetirsin. Məlumat alaq zəhmət olmasa. 2400 motor təzə yığıb, DP təzə dəyişib, kadavar təzə yığıb. Aha, ili 2000-ci il istehsaldır, 4500 manata demisiniz, motor yeni yığılıb, xadavoyu yeni yığılıb dediniz. Karofka 5'dir, motor 06. 06 motor, üstünün Niva yığılıb. Aha, üstünün Niva yığılıb, difilin də səsi falan. He, difil təzə qoyulub. Təzə qoyulub, yəni 06 difil qoyulub, səsi falan yoxdur. Qiyməti də 4500 manat. Razılaşma. Razılaşma maşına baxdıqdan sonra olunacaq. Əlaqə nömrü işdə. 070-293-0023 070-293-0023 Adın? Niyaz. Niyaz, harada baxmaq olar? Göyçay rayonunda, Geynan səxində işləyirəm. Göyçay rayonunda. Baxmaq, barter maraqlıdır. Barter 99. 99 öz dəyər qiymətinə yoxdur, üstündə pul verməyirlər? Yox, öz qiymətinə. Öz qiymətinə barter maraqlıdır. Belə, indi çəkək göstərək. Yüngül kosmetik işlərə ehtiyacı olan yerləri var. Belə, salona baxaq, 4 ədəd orijinal kolonka, salon gördüyünüz vəziyyətdə. Və keçək, aça bilirsən aça, belə baxırıq. Yük yerində yüngül yüklərimiz var. Amma problem yaratmıyor. Yüngül bir dənə belə qaldırım çəkim, bəs eləyir. Hə, gəldik mühərrik yerinə. Mühərrik yeri göründüyü vəziyyətdə akkumulyatoru yeni. Belə çəkdik, göstərdik. Maşın sahibindən də məlumatı aldıq. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədi, əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında.